Çoraba məs çəkmə ilə bağlı bəzi məsələlər. Uca Allah Quran-Kərimdə buyurub: Allah sizi çətinliyə salmaq istəməz. Lakin o sizi paq etmək və sizə olan nemətini tamamlamaq istər ki, bəlkə şük edəsiniz. Uca Allahın qullarına olan rəhmətindəndir ki, ayaqları yumaq əvəzinə asanlıq olması üçün dəstamazda xoflar və çorablara məs çəkməyə icazə vermişdir. Bir dəfə sağ əllə sağ çorabın üstünə, sol əllə sol çorabın üstünə ayağın barmaqlarından başlayaraq baldırın, yəni ayağın əvvəlinə qədər barmaqlarını açaraq massaj çəkmək. İstər iki çorabı birlikdə massaj edin, istərsə də birinci sağ ayağa, sonra sol ayağa massaj edin. Məsələ burada genişdir. Bir şərtlə ki, corab və ya xov necasetdən pak olsun və ayaqları topuqlarla birlikdə örtsün və kamil dəstəmazlı halda gənsin. Məssi müddəti yerli əhali üçün 1 gün 1 gecə, müsafir üçün 3 üç gün 3 gecədir. Bu müddətin hesablanması dəstəmaz pozulduqdan sonra birinci məss etdikdə başlayır. Məsələn, süb namazı üçün dəstəmaz alıb corabı geyinsə, sonra səhər saat 9-da dəstəmazı pozsa, Saat 12-də dəstəmaz alıb, çorabın üzərlərinə məss etsə, bu müddətin hesabı saat 9-dan yox, 12-dən başlayır. Və məsih kiçik hadəsdə dəstəmaz pozulanda edilir. Böyük hadəsdə, qusul pozulanda isə tam qusul almaq lazımdır. Kim çorablarını çıxararsa və ya məs müddəti keçərsə, dəstəmazı başqa bir pozan amillə pozulmadığı müddətçə səhihdir. Yenidən məş çəkmək istəsə, gərək əvvəlcə tam dəstəməz alıb ayağını yuyusun. Sonra çorablarını geyinib əvvəlki şərtlərə əməl etsin.